təmkin etmədiyinə dair sübutlar var. Biz deyirik ki, prokurorluq, biz prokurordan xahiş edirik ki, tarixdə bugün Azərbaycanın inkişaf elədiyi bir dövrdə, o da inkişafını qoysun ortaya və ittihamı geri çəksin, ədalətli araşdırmanı təmin eləsin və ilkin azadlığa buraxsın. Buradan Cənab Prezidentə səsləndirəm. Cənab Prezident, sizin təyin elədiyiniz bir qrup saxtakar məmurlar var ki, vəzifəsindən istifadə eləyərək insanlara zülüm edirlər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı İlkin Süleymanovun qardaşı Adil Süleymanov söyləyib. Bu cinayəti İlkinin eləmədiyinə dair sübutlar var. Azərbaycanın inkişaf elədiyi bir dövrdə prokurorluqdan xahiş edirik ki, ittihamı geri çəksin və ədalətli araşdırmanı təmin eləyib İlkini azadlığa buraxsın deyə o əlavə edib. Ətraflı video süjeti izləyək. İlkin etmədiyinə dair sübutlar var. Biz deyirik ki, prokurorluq, biz prokurordan xahiş edirik ki, tarixdə bugün Azərbaycanın inkişaf elədiyi bir dövrdə, o da inkişafını qoysun ortaya və ittihamı geri çəksin, ədalətli araşdırmanı təmin eləsin və ilkin azadlığa buraxsın. Biz bunu istəyirik və biz də görək ki, doğrudan da ədalətli araşdırma üçün bugün ədalətli qərar verilir. Bugün məhkəmə yetərincə artıq, yetərincə məhkəmədə sübutlar ortaya qoyulur ki, bu cinayət ilkin tərəfindən törədilməyib. Mən prokurorluğun yüksək vəzifəli, yüksək qurumlu əməkdaşlarına Allah rızası üçün rica eləyirəm. Mən vətəndaş kimi tələb eləmirəm. Allah rızası üçün rica eləyirəm. Sizin də övladlarınız var. Allahdan qorxun. Qorxun, düşünməyin ki, bu hadisə ilə dolayı olan Allah bir gün özünü sizə göstərəcək. Həm qarşı tapılsın, həm günahı olmayan İki Süleymanov bəraətini alsın. Bugün susmuyor. Bugün məsuliyyətini qanun qarşısında daşımasanız da, Allah qarşısında məsuliyyətini daşıyırsınız. Əmin olun ki, hadisə ətrafınıza baxın. Mən şahid olmuşam. Özüm də görürəm. Kim kimin başına nə iş gətirirsə, həyatda Allah təala onu gətirib öz başına iş gətirir. Bəli. Fikir verin. Kim kimin avtoqəza olursa, Allah qorusun. Gəlib çıxır. Bu hadisə həyat belədir. Cənab Prezident, bir qrup burada saxtakarlar var ki, sizin onlara verdiyiniz özünün üzərinə götürdüyü məsuliyyət vəzifədən istifadə edərək insanlara zülm edirlər. Bunun qarşısını almaqda rica edirəm. Xüsusi göstərişlər verəsiniz.